Salam dostlar, mən bugün yenidən sizinləyəm. Mən bugün Libya ilə Mısırı savaşdıracağım. İndi bu savaşın səbəbi olmalıydı. Libyanın gəmilərindən gələn bir dənə atom bombası Mısır'a düşdü və Mısır ona hirsləndi və savaş belə başladı. Birinci, Mısır Libya'ya rəsmi olaraq savaş elan etdi və 500 bin kişilik askerlərini sınır hattına göndərdi və aşağıdan Libya'nın torpaqlarını almaya, yəni torpaqlarını almağa başladı. İndi gördüyünüz kimi Mısır Libya'nın torpaqlarını aldı. Libya isə Mısırıncı kimi Mısır'a rəsmi olaraq savaş elan etdi və o da alınan torpaqlarını yenidən almaq istəyərək 80 bin kişilik ordusunu ora göndərdi. Amma Mısırın ordusu 500 bin kişilik idi. Ona görə də Mısır qazandı və Mısır Libyanın torpaqlarında irəliləməyə başlayır. Mısır gəmlərini də qaldırıb, gəmlərini də gətirib Libyaya saldırmağa başladı. Libya isə uçaqlarını qaldırıb gəmlərin hamısını tək-tək partlatdı. Mısır gəmlərinin partladığını görüb çox hirsləndi və bütün ordusunu 600 bin ordu daha göndərdi. 600 min ordusunu daha da göndərdi və Mısır buraları da aldı. Libya bunu görüb nə qaracağını bilmədi və o da milli mücadilə əmri verdi və torpaqlarının yarısını geri aldı. Mısır bunu görüb, o da milli mücadilə əmri verdi və Mısır yenə üstdən irəliləməyə başladı. Bu səfərdə Mısır üstdən irəlilədi. Mısır həm də S-400-lərini sınır hattına qoydu və dənizin altlarını suları ilə Libyanın bütün gəmlərini partlatdı və Mısır uçaq gəmisi və adi gəmi ilə Libyanın sınır hattına gəldi və uçaqlarını qaldırıb və əsgərlərini sahilə göndərdi və getdikcə oradan torpaq almağa başladılar. Gördüyünüz kimi aldılar torpağı və Mısır öz torpaqlarını birləşdirmək istədilər və birləşdirdilər də. Libya yarı ordusunu sahilə, yarı ordusunu isə aşağıya göndərdi. Mısır isə bunu bildi və taktik uyguladı.
tanklarını və mayın, o torpaqlara mayınlar yerləşdirdi və əskərlər ora gələndə bütün əskərləri partladı və Libya zəif düşdü. İndi isə Mısır təzdən torpaq almağa başladı. Mısır sahilə tanklarını göndərdi və tanklarını və əsgərlərini göndərdi və buraları almağa başardı. Gördüyünüz kimi Libya azcazıq qaldı və isə və Mısır təzdən Libyanı saldırmaya başladı. Libya isə pəs etmədi və orada bütün rayonlarda bir dənə də adam qalmadı və bütün adamları silib süpürüb gətirdi. Bu arada Libya biraz gücləndi və sahili aldı. Sahili aldı. Gördüyünüz kimi. Mısır buna çox hirsləndi. Və o da rayonlarda bir dənə də adam qalmadı. Qızı, uşağı, bütün adamları silib süpürdü və hamısını silahlandırdı. Və ardından savaş başladı. Burada sıcaq çatışma çıxdı. Hamımız bu çatışmanın ardından Mısır irəliyə bildi. Gördüyünüz kimi Mısır çox irəlilədi və Libyanın gözünü qorxuzdurdu. Bu arada Mısır biraz Azərbaycan xəritəsinə oxşadı. Belə çevirəndə baxın. Azərbaycan xəritəsinə oxşadı. Hə, nəysə. Savaşımıza devam edək. Deməli, Mısır, Libya isə savaşdan çəkildi. Libya savaşdan çəkildi. Savaşdan bu arada, savaşdan çəkilənə ağ bayraq qoyuruq. Yəni, bu savaşdan çəkilib. Gördüyünüz kimi, dostlar, mən burada ikisini də savaşdırdım və qazanım Mısır oldu. Və yorumlarda hansı ölkəni savaşdırmağımı istəyirsinizsə, yorumlarda yazın. Və ya deyin, hansı ölkəni savaşdırım və müttəfikli olub olmadığını yorumlarda yanında yazın. Dostlar, videomuz burada sona erdi. Sağ olun, salamat qalın.